cümleler. Cümlədə ifadə olunan şərtin icrasının mümkün olub olmamasından asılı olaraq ingilis dilində 3 növ şərt cümləsinə təsadüf edilir. 1. Real şərt. 2. İndiki və gələcək zamana aid olan qeyri-real şərt. 3. Keçmiş zamana aid olan qeyri-real şərt. Birinci növ şərt cümlələri icrası hər hansı bir şərtlə mümkün olan hal və hərəkəti bildirir. Belə cümlələrdə qoyulan şərtin icrası gələcək zamana aid edilir. For example, misal üçün. She will help me. Cem qayıdanda mənə kömək edəcək. Gələcəyə aid olan cümlələr, gələcək zamana aid olan cümlələr, gələcəyə aid olan şərt budaq cümlələrində olan fe'l həmişə present simple, indiki cəhdə zamanda, baş cümlə isə future simple, sadə gələcək zamanda olur. Görəyət. Right.